Salam, hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Biləcəri qəsəbəsində iki otaqdan ibarət həyət evi çıxıb satışa. Gördüyünüz bu həyət evidir. Kombi sistemidir, qoşadaşla inşa edilib. Həyətdə ehtiyac süsəni qoyulub. Kombi aparatı quraşdırılıb. Həyətinə baxaq. Evin ilkin qiyməti təyin olunub, 47 min manat. Real alıcı qiymətləndirim olacaq. Bura mətbəxdir. Evin içərisində gördüyünüz nə varsa qalacaq. Pəncərələrin də qarşısı açıqdır. Bura bir yataq otağı. Əgər sizin də satışdan maşınınız varsa bizə müraciət edin. Qısa zamanda satışına kömək edək. Bura qonaq otağıdır. İri qonaq otağı var. Bura isə sanitar qovşağıdır, aksesuarlarda quraşdırılıb. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, bu qədər.